Salam, əziz və dəyərli müəllimlər. Sertifikasiya imtahanından uğurla keçən hər bir həmkarımı təbrik edirəm. Əziz müəllimlər, nəhayət ki, bu imtahan mərhələsindən canınız qurtardı. İçərinizdə bəlkə də müsahibə mərhələsi ilə bağlı narahat olan müəllimlərimiz var. Qeyd edim ki, müəllimlər, heç narahat olmağa ehtiyac yoxdur. Çünki əminəllərdəsiz. İnşallah mənim köməkliyim vasitəsilə müsahibə mərhələsindən də uğurla keçəcəksiniz, əmin ola bilərsiniz. 2018-ci ildən etibarən mən müsahibə mərhələsi ilə bağlı hazırlıq keçirəm və bizim bu illər ərzində 100% nəticələrimiz olub. Yəni, təsəvvür edin ki, bir qrupda 150 müəllim olub və həmin müəllimin hər bir müsahibədən uğurla keçib. Və buna görə də əmin ola bilərsiniz ki, inşallah siz də müsahibə mərhələsindən uğur əldə edəcəksiniz. Bugündən etibarən biz müsahibə mərhələsinə qeydiyyatı başlatdıq. Bizim dərslərimiz avqustun 5-i başlayıb. Sentyabr ayının 5-i bitəcək, bir aylı bir proqramdır. Aranızda belə bir sual verə bilərsiniz ki, müəllimə bəs müsahibə mərhələsinin avqust ayının sonunda olacağı qeyd edilir. Qeyd edim ki, əziz müəllimlər, keçən il ibtidai sinif müəllimlərinin keçirildiyi sertifikasiya imtahanında kəsilən və müəyyən səbəblərdən imtahanı getməyən müəllimlər üçün bu il 2024-cü ildə iyunun 8-də yenidən imtahan keçirildi və həmin imtahandan keçən müəllimlərin avqust ayının sonunda müsahibəsi olacağı qeyd edilibdir. Yəni, bizim müsahibəmizin isə sentyabr ayının əvvəlində başlanılacağı gözlənilir. Necə ki, keçən ibtidai sinif müəllimlərinin də ilk mərhələdən uğur qazanan müəllimlərin də müsahibəsi sentyabr ayının əvvəli başlamışdı. Bunu qeyd edim sizin üçün. Və bizim dərslərimiz 1-ci, 3-cü və 5-ci günləri olacaq, günorta saat 3-də. Və bununla yanaşı, əziz müəllimlər, bizim speaking dərslərimiz də olacaq və neçə illik speaking üzrə təcrübəsi olan təlimçimiz Günay Əsədova bu işdə sizə köməklik göstərəcək ki, bizim nəticəmiz daha yüksək olsun, daha uğurlu nəticələr əldə edə bilək. Speaking dərslərinin sizin üçün nə kimi faydaları olacaq? Həm müsahibə mərhələsindən uğurla keçə biləcəksiniz, həmçinin də speakinginizi də xeyli inkişaf etdirmiş olacaqsınız. Bizim mən tərəfindən, yəni tədris edilən dərslərimizə isə, əziz müəllimlər, nələr daxildir, onları qeyd etmək istəyirəm. Özünü təqdim etməni mən sizə hazırlayacağım, həm PDF şəklində olacaq, həm də izah verəcəm, ipucularını qeyd edəcəm ki, necə özünü təqdim etsəniz daha sizin üçün uğurlu ola bilər. Daha sonra 5 icmal mövzusu bizə təqdim olunacaq və həmin 5 icmal mövzusunun hər biri mən tərəfindən hazırlanacaq və sizə həm PDF şəklində təqdim ediləcək, həm də onların hər biri sizə izah olunacaq YouTube vasitəsilə. Və mən sizə həmin mövzu üzrə nələrə diqqət etməlisiniz? Ümumiyyətlə, bir mövzu üzrə necə icmal qurulmalıdır? Hansı ardıcılığa nəzərə alınmalıdır və bunların hamısını sizə tədris edəcəm. Bununla yanaşı bizim dərslərimizdə speaking, listening, reading və writing skill-lər haqqında da məlumatlar veriləcək. Onları da sizə PDF şəklində təqdim edəcəm və bu bacarıqları biz şagirdlərdə necə inkişaf etdirməliyik və yaxud da ki, hansı tipslər var bunlar üçün, bunların hamısı mən tərəfindən sizə izah ediləcək və təqdim olunacaq. Çünki bu sualları müsahibədə məhz bizim ixtisas üzrə soruşulması böyük ehtimal olunur. Deməli, bununla yanaşı, müəllimlər, bizim dərslərimizdə eyni zamanda metodikaya istiqamət də veriləcək. Bir çox müəllimlər bunu da sual kimi soruşur. Qeyd edim ki, metodikadan hansı mövzuları oxumağınıza, təkrar etməyinizə ehtiyac var, sizə hansı suallar verilə bilər, bunları da mən sizə istiqamət verəcəm. Yəni, bizim bu müsahibə mərhələsində bizim üçün lazım olan hər bir şey təqdim olunacaq sizin üçün ki, siz uğurlu nəticə əldə edə biləcəksiniz. Və ödəniş olaraq qeyd edeyim ki, bütün bu qeyd etdiklərim ki, sadaladıqlarım, bütün ardıcıllıqlar və eyni zamanda speaking dərslərimiz də daxil olmaqla ödəniş 50 manatdır. Qrupumuza qoşulmaq istəyənlər əlaqə nömrəsi olaraq 070-512-2181 nömrəsi ilə əlaqə saxlaya bilər. Əlaqə nömrəsini şərhlər bölməsində də qeyd edəcəm. Əgər uğurlu nəticə əldə etmək istəyirsinizsə, bizim komandamıza qoşula bilərsiniz. Uğurlar hər birinizə.